əldə edilmiş razılığa əsasən 2021-ci ilin iyunun 12-sində Ermənistanın Ağdam rayonu üzrə 97 min tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 nəfər erməni Azərbaycan-Gürcüstan sərhədində Gürcüstan nümayəndələrinin iştiraki ilə Ermənistan'a təhvil verilib. Bu humanitar aksiyanın həyata keçirilməsində Gürcüstanın baş naziri Irakli Qaribaşvili başda olmaqla Gürcüstan hökumətinin dəstəyini təqdir edirik. Eyni zamanda, prosesə verdikləri töhfəyə görə ABŞ Dövlət Katibi Antony Blinken başda olmaqla, Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Filip Rikerin, Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin və ATƏT-in İsveç tədirliyinin vasitəçilik rolunu xüsusi ilə qeyd edirik. Mina xəritələrinin əldə edilməsi on minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını və sağlamlığını təhlükədən xilas edəcək və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən Ağdamda əsası qoyulan yerindənqurma layihələrini və məcburi köçkünlərinin qaydırışı prosesini sürətləndirəcəkdir.